وقل رب زدني علما. الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. En birinci Allah Azze ve Celle hamd olsun. Şükürler olsun ki Allah Azze ve Celle bizi hidayet edib, bizi hidayet nimetine nimetlendirib. Bu həqiqətən en büyük nimettir. Allah Azze ve Celle'nin kula əta etdiyi. Necə ki İmam Tirmizinin və başqalarının rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah dünyanı sevdiği qula da verər, sevmədiyinə də. Lakin Allah hidayəti, imanı isə yalnız sevdiyi quluna verər. Ona görə həqiqətən yəni insan əgər hidayət olubsa, iman üzərindəsə ondan böyük nemət ola bilməz. Yəni elə bu ona dünya sevinci olaraq, dünya göz bəbəyi olaraq, qurrat-ı ayn olaraq kifayətdir. Ki həqiqətən Allah Azze ve Celle ona ən uca şeyi, ən böyük neməti verib. Əgər bu nemət yoxdursa, onda heç bir nemətin, heç bir şəhvətin, heç bir ləzzətin dadı ola bilməz. Hamısı keçicidir, hamısı ötücüdür. Necə ki Allah Azze ve Celle Quran-ı Kərimdə buyurur: "Ve'lemu ennemel hayatud dunya la'ibun ve lehvun ve zinetun ve tefahurun beynekum ve tekâsurun fil emvali vel evlad." Deyir ki, bilin ki dünya həyatı la'ib, oyun oyuncaq. Yəni oynamaq, oyun əyləncə. Və ləhvun, yəni oyun, oyun, ləhvun əyləncədir. Və zinətun, bəzənmək. Və təfəxur beyləkum, öz aranızda fəxirlənmək, öyünmək. Və təkəsurun fil əmvali vəl əvləd. Yəni mal dövləti və övladları artırmaqdan başqa heç nə deyil. Bax İmam Qurtubi rahimehullah deyir ki, əl-la'ib fis-sibyan, əl-la'ibu fis-sibyan. وَاللَّهْوُ فِي الْفُتْيَانِ وَالزِّينَةُ فِي النِّسْوَانِ وَالتَّفَاخُرُ بَيْنَ الْأَقْرَانِ وَالتَّكَاثُرُ فِي الدِّهْقَانِ. Yəni deyir ki, oynamaq ancaq uşaqlar arasındadır. Amma mələsif çox, yəni təəssüflər olsun ki, bugün böyüklər artıq oynayır. Böyüklər görsən ki, oyunlardadır. Ya telefon oyunları, ya nə bilim top oyunları, yəni nə bilim nə oyunları. Yəni oyunla şeytan bugün böyükləri məşğul edir. Yəni görün nə qədər dünyanın yəni qədri zəifləyib, düşüb aşağı. Ki şeytan o qədər insanlara rahat yollar tapır ki, yəni artıq böyükləri oynadır. Əvvəl böyüklər oynamazdılar. Ona görə Allah Azze ve Celle bunu uşaqlar haqqında gətirib. Məsələn, bu yəni hamısı mərhələ iləndir. Yəni, bu dünya həyatı mərhələ ilə. Yəni uşaq vaxtı insan oynayır. Həqiqətən baxsan uşaq ancaq oyun axtarır. İstəyir ki oynasın. Ya öz aralarında, ya telefonla, ya nə bilim nə ilənsə. Biraz böyüyən kimi indi ləhv lazımdır. Yəni əyləncə. İstəyir əyləncə axtarır. İstəyir əylənsin. Yəni nəfsini razı salsın. Və sonra ona görə deyir ki, deyir və ləhvu fil futyan. Cavanlar. Yəni ləhv əyləncə cavanlar arasındadır. Cavan. Yəni o ancaq gözünə əyləncə görünür. İstəyir əylənsin yoldaşları ilə, dostları ilə. Yəni fikrində ancaq odur. Yəni dünya bu beşdən oyuna çıxmır da. Ancaq bu şeydir. Və sonra biraz da insan böyüyür. Gəlir, çatır, keçir o futyan, şəbəblik, cavanlıq vaxtını, keçir 30-u atlayır, artıq zinət axtarır. Və əsas da zinət qadınlarda olur. Ona görə ki, zinətu fin-nisvan, yəni zinət qadınlardadır. Yəni çox. Amma baxsan görsən ki, bugün kişilər bəzənib düzənir, orasını belə düzəldir, burasını elə düzəldir, yəni. Yəni əsas bəzənmək qadınlara aid olan şeydir. Təbii ki, kişi səliqəli olmalıdır, gözəl olmalıdır. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem səliqəli idi, gözəl idi. Yəni Allah Azze ve Celle deyir ki, və thiyabeke fetahhir. Yəni paltarını təmiz saxla. Yəni və həmçinin bu insanın özünü şirkdən təmizləməyə də aiddir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem yəni gözəl geyinməyi, yəni sevərdi. Həmçinin iqrar edərdi. Deyirlər ki, ya Resulallah, mə araki ənə rəculə siyabuhu həsən və nə'luhu yəkun həsən. Deyir ki, ya Resulallah, necə bəs bilirsən? Yəni, təkəbbürlükdən danışır Peyğəmbər sallallahu əleyhi və səlləm və deyir ki, zərrə qədər təkəbbürlü olan cənnətə girməyəcək. Və sahabelərdən biri deyir ki, kişinin əgər paltarı gözəl olarsa, ayağı gözəl olarsa, ayaqqabı gözəl olarsa, onda necə? Deyir ki, o deyir, yaxşı bir şeydir, o gözəldir. Yəni, o pis deyil. Deyir ki, amma təkəbbür qamtun nəs batarul haqq. Deyir ki, təkəbbür odur ki, yəni insanlara üstdən aşağı baxmaq və haqqın üstünü örtmək. Yəni, fikir ver, nə gözəl Rabbani üslub Peyğəmbər sallallahu əleyhi və səlləmdən. Yəni, təkəbbür çox çətin şeydir. Amma öyrədir ki, bax, bu iki şeyə diqqət elə, təkəbbürdən uzaq olacaqsan. Qamtun nəs batarul haqq. Yəni, insanlara üstdən aşağı baxmaq və haqqın üstünü örtmək. Haqqın üstünü örtmək. Ona görə ən çox zinət qadınlar, lakin kişilərdə də olur görsən zinət. Baxırsan ki, 30-a atlayanda istəyir ki, 5 dənə sadə olsun, 10 dənə köynəyi olsun, 20 dənə şalvarı olsun, ancaq bəzənsin, düzənsin, gözünü gözəl göstərsin. Biraz atlayır 45-ə tərəf, bir təfəxurun beynəl əqran. Deyir ki, yoldaşlar arasında öyünməkdir. Ya, mən belə əskərlikdə vurmuşam, yıxmışam, mən belə olmuşam, mən filan cür etmişəm, mən filan işi belə aşırtmışam, mənim adım gələndə filan kəs belə olurdu, mənim təfəxur. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, xamsun fil ümməti min əmril cahiliyyəti. Ümmətimdə 5 şey var ki, onlar cahiliyyə işlərindəndir. Onlardan da biri nədir? Ət-təfəxur fil əhsəb. Ət-təfəxur fil əhsəb. Deyir, insan öz əsl nəcabəti ilə fəxirlənməsin. Mən filan kəslərdənəm, feşman kəslərdənəm. Hamımız Adəm övladıyıq. Adımız da Adəm övladıdır. Adəm övladı nə deməkdir? Nə deməkdir Adəm övladı? Günahkar. Yəni, Adəm övladı sözünün mənası günahkardır. Ona görə qüdsi hədisdə günahların istiğfar olunma hədisi, əsl istiğfara ehtiyac olunan hədisdə Rəbbimiz bizə Adəm övladı, ya ibnə Adəm, innəkə mə dəavtəni və rəcavtəni qəfartu ləkə alə mə kənə fikə və lə ubəhli. Deyir ki, Adəm övladı, mən səni, sən əgər ümid etsən, dua etsən və duanda ümid etsən ki, həqiqətən günahkarsan, səndən nə baş verir versin, mən bağışlayaram, heç fikir də vermərəm. Və bələğət zunubükə ya ibnə Adəm, ey Adəm övladı, yəni günahkarsan sən, ey Adəm övladı, günahların çoxdur. Adın günahkardır. Çünki atan cənnətdən günahla qovulub. Ona görə hamımız günahkarıq. Kullu bəni Adəmə xatta. Yəni bütün Adəm övladı xata edəndir. Xeyrul xatta innət təvvabun. Yəni ən xeyirli xata edənlər, tövbə edənlər. Ona görə sonra nə deyir? Deyir ki, təfəxuru beynəkum. Deyir ki, öz aranızda fəxirlənmək. Və sonra nə deyir? Və təkəsurun fil əmvali vəl əvlad. Deyir ki, mal, dövlət və övladlar çoxaltmaqdan ibarət. Bundan sonra nədir? Ölüm mələyi gəlir. Vəssalam. Və həmçinin Qurtubi rahimullah deyir ki, Əd-dünya mələzzətü dünya sittətun. Deyir ki, dünyanın ləzzətləri 6-dır deyir. İmmə məşrubun və məkulun, məkulun və məşrubun, məşmumun, məlbusun, markubun, mənkuhun. Yəni deyir ki, bax, ya məkuldur, yiyirsən, ya məşrubdur, içirsən, məşmumdur, yiyinirsən, ya nədir? Məlbusdur, giyinirsən, markubdur, minirsən, maşın minirsən də, markub. Ya da ki, mənkuh, hə, nikah, qadınlarla evlənirsən. Bu 6 şeydən başqa heç nə deyil dünya. Dəyməz dünya ilə axirəti dəyişməyə. Nədir dünya? Nədir dünya? Dünyanı insan axirətlə dəyişir. Bəzi insan görsən, biri dünyaya görə aldadır, biri dünyaya görə görsən oğurluq edir, biri dünyaya görə xəyanət edir, biri dünyaya görə. Nədir dünya? Bu 6 şeyə mi? Hansı ki, bunların axırı hamısı əziyyətlə bitir. Yəni, deyir ki, fəəmmə bax, deyir, bunlar deyir, bunların ən fəzilətliləri nədir, deyir. Fəəmməl mə'kul afdaluhə, deyir ki, ən, amma deyir, yiyəcəklər, deyir, afdaluhə əsəl. Deyir, ən fəzilətli yeməkdir, baldır. Deyir, o da deyir, nuxamətli zübəbin. Deyir ki, milçəyin tüpürcəyidir, deyir o. Arı milçəkdir, yoxsa yox, yəni də mələ nəfsə ləhu səilə. Yəni, bu daha çoxdur. İmam, deməli, İbrahim Naxayinin, İbrahim Naxayi kim olub? Tabiin olub. İbn Məsudun tələbələrindən olub. İbn Nəxai rahimehullah, yəni ümmətdə bir qayda qoyub fiqh elmində. Mə lə nəfsə lehu sailə. Yəni o zübəb ki, o həşəratlar ki, onun qanı axmır, onlara o belə ad qoyub. Ondan sonra yəni onların xüsusi bir hökmü var da şəriətdə. Ha. Yəni onun qanı axmır. Yəni arı da onlardandır. Arını öldürürsən qan axmır. Yəni ola bilər balaca həşəratların hətta qan çıxa bilər, amma yəni sələyən kimi axmır da. Axıb tökülmür. Necə ki zəbh edəndə, kəsəndə necə axırsa, o şəkildə qanı axıb tökülmür. Elə deyə yox. Ha. Deyir ki, o da deyir, bax, ən fəzilətli yemək deyir, bir deyir, yəni böcəyin deyək, elə deyilmi? Böcək desək olarmı? Böcəyin tüpürcəyidir. Deyir, ən xeyirli içəcək sudur. Deyir, bütün insanlar bunda bərabər, hamı bu sudan içir. Deyir, ən xeyirli geyim ipəkdir, zəbərcaddır. Deyir, o da deyir, qurddan hazırlanır. İpək qurddan hazırlanmır? Ha? Fikir etsən, qurddan hazırlanır. Deyir, ən xeyirli məşmum miskdir. Yəni, ən xeyirli, ən gözəl ətir misk ətridir. O da deyir, sıçanın qanından hazırlanır. O Qurtubi rahimullahın sözləridir. Deyir, ən xeyirli markub atlardır. Deyir, onun da üstündə deyir, nə qədər kişilər ölüb. Günümüzdə davam edir abi bu söz. Nə qədər maşında insanlar ölür. Hətta alimlərimizdən, şeyxlərimizdən biri Şeyx Ali El-Hələbi rahimehullah rahmətən vasiə. İmam Albaninin tələbəsi. Yəni dövrümüzün mühəddislərindən. Hətta hədis elmində tasih tədif edən, təhqiq əhli olan böyük bir alim idi. Rahimehullah rahmətən vasiə. Və həqiqətən Allah ona İmam Albaninin yanında dəfn olmağı da nəsib elədi. Bu da Allahın onun üçün fəzilətidir. Və o böyük kitabların təhqiqçisidir. Və böyük elmlərin əsasını qoyan alimdir. Elə elmlər var ki, hətta yəni 4-5 alim marufdursa biri odur. Misal üçün elm usulül bidə. Bidət elminin əsasları. Kitab, yəni bu elmdən, yəni ən güclü bu barədə yazan alimlərdən biri, yəni Şeyx Ali Hələbi rahimehullahdır. Və o həmçinin İmam Əhmədin Musnədin təhqiqçisidir. Və İmam Əhmədin Musnədini yəni dünya alimləri arasında 2 nəfər təhqiq edir. Biri Şeyx Ahmed kim idi? Biri Şuayb el-Arnavut. Şuayb el-Arnavut. O birisi Şeyx Ali Hələbi. 200 kitabın da müəllifidir. Hardan gəldik bura? Əhsən, şeyx. Allah sizdən razı olsun. Gözəl bir sözü var şeyxin. Şeyx deyərdi ki, maşın qəzaları 2-ci Dünya müharibəsini ötüb. Deyir, o 3-cü Dünya müharibəsidir. Çünki o qədər adam ölür, deyir. Bax, statistika ilə görsək, o müharibələri keçib artıq. Yəni, o qədər, yəni nədir? O qədər, yəni, subhanallah, çox adam ölür. Və həmçinin deyir, sonra nədir? Mənkuhdur, deyir. Yəni, qadınlarla evlənməkdir. O da deyir, bütün kişilərin bəlasına çevrilir. Bu da bəladır. Yəni, ona görə, yəni, bax, deyir, dünya həyatı budur.